dağıdırlar, yeyirlər, talayırlar, cəmatın qanını soyurlar, qanını. Sorub cəmatı qupquru qoyurlar. Az qalıblar ki, dənizdə qurudalar. Günümüzün sosial problemləri, məmurların xalqa qarşı etdiyi haqsızlıqlar, qanunların işləməməsi cəmiyyət narazı kütlə içində müzakirə edilsə də, insanlar nədənsə kamera qarşısına, efir qarşısına çıxdıqda bunun tam əksini söyləməyə başlayırlar. Sakinlər arasında keçirdiyimiz sorğular zamanı dəfələrlə bunun şahidi olmuşuq. Kadrlarda gördüyünüz bu axsaqqal da ilk öncə sadaladığım şəxslər kimi hökumətin ünvanı tərif dolu sözlərlə danışsa da, sonradan geri dönərək onu yenidən lentə almamızı xahiş etdi, çünki o həqiqətləri demək qərarına gəlmişdi. Yeni Azərbaycan Partiyasının. Yaşa! Gördüyü işlərdən razısınız. Razıyıq. Xalqımızdan da razıyıq. Rəhbərlərimizdən də razıyıq. Çox sağ olsunlar. Azad, yaxşı dolanırıq. Yaxşı, dinç, kriminal şeylər yoxdur, hər şey azaddır, özümüzü çörəşi çəkdir. Qərbi Azərbaycandan gəlmişəm Qaşqına. Mən 20-30 il, 30 ilə yaxın orada Sovqoz direktori Qorxoz sədri işləmişəm. Erməni Cənikki Üniversitet qutarmışam. Erməni dilində. Burada gələndən sonra Xızıda Qorxoz sədri işləmişəm. Qaşqınları yığmışam, kənd çalmışam. 06 maşın mükafat veriblər bana, mebel bana mükafat veriblər işimə görə. Mənim oğlum sonra burada iş adamıydı. 28 yaşında oğlumu qətilə yetirdilər. Hara müraciət elədim, nə qədər verdim prezidentimizə məlumat çatdırmadılar. Oğlumun olufqalarını, torpağını, bankini, maşınlarını, hamısını yığışdırdılar məmurlar. Yığışdırdılar. 5 prokuraturda, 5 rayonda prokuratura baxdı. Respublika prokurorla başladın, şəhər prokurorla qutardın. Sabunçu, Nərmanov, axırıncı Suraxanı. Dəyişdə. 5 yerdə onları o torpağımı zənit edənləri, oğlumu torpağını zəbt edənlərin, malını, mülkünü zəbt edənlərin. Bir dəfə çağırıb üzləşdirmədilər ki, niyə bunu götürmüşsən, niyə belə eləmişsən, səbəb nədir? Elə dedilər, get çağırarıq. Başlığı da mən yazdım, get çağırarıq. Belə də məqalə də yazdım, yenə əmələ gəlmədi, yenə çağırmadılar, belə gəldi. 30 il işlədiyimdən sonra mənə cəmi 200 manat pensiya verirlər. Bu altıda, bu axırda da 33% artırdılar, elə də 6 manat, 206 manat. Mən dövlətimizdən narazı deyiləm, prezidentimizdən narazı deyiləm. Ancaq narazıyam nədən? Narazıyam ki, bu məmurları yığıb yığışdırmır, məmurları başına bıraxır, dağıdırlar, yeyirlər. Talayırlar, cəmatın qanını soyurlar, qanını. Sorub cəmatı qupquru qoyurlar. Az qalıblar ki, dənizdə qurudalar məmurlar. Milyonlar, milyardlar sübut edirlər ki, nə? Yedi, çıxardırlar, qazetdə də verirlər, mətbuat da verir. Siz də göstərdirsiniz, televizyonda göstərdir, çıxardırlar. İngiltərədə evi, Amerikada evi, Fransada evi, gedib otururlar orada, burada villaları. Bu adam alsın 1000 manat maaş, 2000 manat maaş. Nə təbir bu milyonlarla, bu milyardlarla bu evləri tikir, nə təbir bu bağları götürür, bu torpaqları götürür. Buna ölçü alınmır. Yoxsa prezident çatdıra bilmir. Prezident ancaq torpağımızın alınmasına başı qarışıb, prezidentimin başı qarışıb. İşğaldayıq, torpaqlarımız yedir, bir tərəfdən də yenə işğallara əl qoyurlar. Bunları çatdırsın, bunları arxayın olur, umutları görmür, bunlar da dağıdırlar, sorurlar, sümürürlər. Ondan sonra çıxıb gedirlər, otururlar evdə, gedirlər xaricə, başqa yerlərə. Eləmiş adamları kirləndirirlər, eləmiş adamı kirləndirirlər. Mən özüm indi adicə fəhli olum, gedim bir saf iş görüm, bir 50 manatlıq, yeyintelim 100 manatlıq. Ən əski 8-9 ildən əski işləməyəcək. Verib aparıb yatızdıracaqlar. Həmən günü qandalı vırıb aparıb atacaqlar da. Amma bu milyardları yerlər, bunlara deyim, ərzə yazırıq, ərzəni prezidentimizə çatdırmırlar, yerinə çatmır. Heç kim bunu cavab vermir. Ona görə bayaq bir iki söz dedin, tərgin verdim, amma indi əsəbləşdim, dedim, düzü nədir deyəcəm. Müsəl üçün, mən yaşlı kişi, bir belə 35 il, 40 il sovxoz direktoru, qorxoz sədri işləyən adam 200 manat pensiyalı, 3%-dən artırlar 6 manat edəcək. Bu 1000 manat, 2000 manat alana, talananlara da qaldırıq eləyir 5000 manat, 6000 manat mənim üçün də işləyir. Ona görə də İnciyik biz. 200 manatla necə dolanırsınız? Necə dolanırım? Gəlib burada oturam, çıxıb gedirəm. Nə dolanırım?
Nəyinə dolanır? Evim də burada, Nərmanov evim vardı. Evim də qoydum banka gedir. Təbrikə gedir. Sabun şunda bir belə işləyəndən sonra, bir belə vəzifət olan adam sənədsiz bir evdə oluram. İçində krisalar gəlsin. Bax, bu da dolanıram belə.